Aleyküm dünya Azerbaycanlıları. Bayramımız hamımızın bayramı mübarek. Bayramımızın. Ey bir o. İçerimizde olan hainler de. Ne baksa gelerler düz yola. Hamımızın bu bayramıdır. Şimdi hayanet. Valla Babek'in dövründen kabağdır. Bu hayanet Azerbaycan'ın tarihinde öyle bir. Ama yalan danışmıyor da. Başka devletlerin de tarihinde olup hayanet. Ama bizde nasıl böylesi çok alındı da. Ey bir o. Yaxşı olar. Gede indi önderimizi ziyaret edeyim. Ama ben düz başa düşün. Ben birinci o yolu bizim için o yolu salmış Novxanı kendine. Baxo, baxo. Bəxtiyar Kerimov'u da ziyaret eləməliyəm. Dua oxumalıyam. Şəxsən 15 dəqiqə ondan mənim anca tanışdığım olub. Daha doğrusu onu çağırtdırmışdılar. Mənə biraz qulaq burması versin. Oğru Novosibirsk türməsinin Ubinka 10-cu zona tubiklərin, vərəmlərin Bakır vərəm deyib, prosif vərəm adı ilə gəldi də. Uzun söhbətdir. Oşu mənə ama yola salıb Kritiya Novosibirsk türməsindən şeyə İrkutskunun Ubink Tulum Kritiyasına. Bu mənim 3-cü Kritiyam idi 8 il ərzində. 5 Kritiyansı keçirdim. Bax o, çox qızıl insan olub. Görürsünüz ki, Novxanı kendine de yolu çekip, görürsünüz ki, heykəlin de koyulmağında iştirak edib, önderimizin heykəlini. Bəli, Məmməd Əmin Rəsulzadənin. Bax o, bura çörəyi de getirib takılı, Cavanşir, oğru, Yasamal, Cavanşirlə birlikdə. Heydər Əliyev takıl keçirdə bilirdi bu da. İndi her şeyi elə zırlayırlar, qırlayırlar, bir dən Heydərin adına da. Olmaz e? Heydər Əliyev yaxşı hökuməti zəbt etdi. Moskvanın köməyiyle. Bəli. Okupasyonlu vlas. Lazım deyil. Her şeyin öz tarihi var. Gedek bayram gündür. İstemirəm heç ki. Qanqaraçılıq edeyim. Gedek Bəxtiyarızı da ziyaret edeyim. Gedek Ulu Öndərimizi ziyaret edeyim. Ulu Öndər deyəndə ki. Demokratik Respublikanı quranlar. Vaxt gelecek. Bana Ali Aliyev. Benimle dostluğu var da. Benim de dostluğum var. Deyir ki. Məmməd Əminin gün gələcək heykəlini bizim hakimiyyət şeyə qoyacaq. Nə bilim o Dağustupakda ən yuxarı. Lazım deyil qardaşım sən. Lap yuxarı orada ana, hamımızın anası Tomris ananın heykəlini qoyarsınız. Babəkin də heykəlini mütləq azadlıq meydanda qoyun. Bu Babəkdən yaman qorxulur. Qılıncınla olsun. Tomris ana da qoy qılıncınla olsun. Amma Məmməd Əminin isə heykəlini kompleks qoyun. Lazım deyil. Kompleks o şəkildə olsun. 5 nəfər oturan yerdə Məmməd Əmin də arxadan onları qucaqlayır. 5 nəfərdən biri bizim ideoloqumuz Türk turançılıq ideoloqumuz. Hansı ki bilirsiniz də həm rəssam olub, həm injiner olub, həm riyaziyyatçı, mütəfəkkir, qəzet bıraxıb. Əli bəy Hüseynzadə, Əli bəy Turan. İnsan olub, mütəfəkkir olub. Bunun ardı gedir ha, ardı ha. Mütəfəkkir olub. Qəzet naşir olub. O boyda 40-cı ildə də Atatürkdən sonra vəfat edib. Atatürklə aralandı mübahisə də olub. Bir de o işlərdir. Canı Azərbaycan Salyanda doğulub. Əli bəy Hüseynzadə turançılığımızın ideoloqu. Bizim öz ideyamız da var. Lazım deyil mənə. Azərbaycançılıq, nə bilim, nə pridumut ediblər özlərinin süyünü. Hamı Azərbaycan tərkibində 14-də yaxın millət və milli qruplardır. Hamımızda bir və axırıncı müharibə də göstərdi. O dəmir yumruq deyənin hoqqası mən gedmədi, cəmaat. Cəmaat öz beyninə. Ne diyeceğim? Oturan yerden mütləq topçu başop olmalıdır. Bunlar özde bu kompleksi mütləq parlamentin qabağında olmalıdır. Qoy bundan sonra deputat seçilsin. Hala diyeceğim bu deputat deyil. Güldürmün özü. Hani əskərlərimiz üzündən qətlə yetiriblər. Şahid olub iki əskərimiz. Hala parlament ağzına su alır. Çünkü o parlamenti Rus təyin edir. Moskva. Ben Rus xalqına işim yoktur. Rus xalqı mənə o boyda yarımçıq da olsa savadı verdi mənə. Diplomatiya okudum. Başta düşte tutuldum. Gittim. Ne diyeceydim yadımdan çıktı. Heykel kompleksi orada topçu başı otursun. Koy parlamente her giren deputat oradan kessin. Daha arka kapıdan lazım değil arka bahçeden. Kapıdan buradan kessin. Görsün o cümle Akıracan bunlar. Mehmandarımız Akıracan. Samet Bey Mehmandarımız. Akıracan o generalımız. General Army.
ordu yaratmış. İl yarımı orduyla gönderler elədi. Hemen Qarabağı saxlamışdılar. Almışdılar necə lazımdır. Üç quberniyə bölünmüşdü Azərbaycanda. Heç nədən dövlət yaradıblar kişilər. İndi ağzı göçəklər bunlar üçün ay nə bilim İrəvanı verdi, ay nə bilim filan şey verdi. Saxla, hey saxla düşəng var. Siz gör, mənim üçün Qarabağ almışsınız da. Qarabağa bir dənə İlhamdan başqa, ailəsindən başqa kim getdi? Hə, bir iki dənə də müxalifəti 34 dənə avtobus elədi, onlara da avtobus müxalifəti, 7-ci növ müxalifət. Eyb yox. Yaxşı olar hər şey. Bugün bayram gündür, mən istəmirəm zilə çıxım. Eyb yox, uşaq pulu da veriləcək. Mənim böyük hörmət elədiyim Əli İnsanov o günlərdə qəşəng çıxış elədi. Ancaq deyir ki, gəl xalqa sıxın. Ay Əli İnsanov, sənə qurban olum. Sənə böyük hörmətim var. Yaşıva, başıva, hərəkətvə. İş onda deyir, 14 il. Məndən də çox oturub həbsanında. Yox, o necə lazımdır oturub. Və ziyalıdır. Həqiqətən ziyalı. Burası deyir ki, bu İlhamı indi sığın deyir xalqa. Ay İlham bundan sonra sığına bilər xalqa. İlhamın indi axırıncı sığınacaq yeri Türkiyədir. Valla ən yaxşı yoldur bu üçün. Rusiyaya sığınsa onu xosunbay eləyəcəklər, öldürəcəklər. Varın dövlətini də onsuz da əlindən alıblar. Bunun axır yolu Türkiyədir. Çıxsın, geçsin. Bax, Tofiq Yaqublu dəfələrlə meydanlarda dedi ki, çıx, get, çıx, get. Günün bir günü xalqın bir... İndi balaca mitinglərdə olsa, xalq qışqırdı, rəddol. Rəddola gəldi, çıxdı İlham. İndi günün bir günü cəhənnəm ola gəlib çatacağı. Ən dəhşətlisi odur. Mən ekstrasens deyirəm, deyim ki, nə bax, cəhənnəm olacaq. Amma hər iş ona doğru gedir. Uşaq deyir ki, bunu əli yığıb başına o təlxəyləri, bir təlxəyi deyim istəyir, idman naziri qoysun, o ponçiki. Ponçiki idman naziri qoymaq istəyir o liderin. Liderdən gətirdiyinə Xəzər TV-nin böyüyü. Murat Dadaşov. Aha, bəs, hansı ki, neft sənin deyir, ey xalq. O da qəşəng xalqa sataşıb, aşılayıb necə lazımdır. Sənin deyir, biz, neft İlham Əliyevində, ha. Bugün sabah İlham Əliyev indi kupça da alacaq. İndi kupça düzəldirlər. Azərbaycan dövlət yoxdur. Bunlar da torpaqdır. Torpağın kupçasını düzəldəcəklər. Putin imza etsa, atasından bunun qalıb, baxı bu torpaq. Bu torpağı bu kupçalamaq istəyir özünə. Görsən Şuşanı, ələli hiss etsə, Şuşanı mənim, ay kişi, valla səninlə, mən sənə də acaba kişi deyiləm. İndi millət özü səninlə necə deyir, nə adlandırır, indi hər halda kişi xeylağırsan da. Nə deyim sənə, ha Rus oynuyor sənlə, indi də oynadır. Ayın 12-si gör, sən necə oynatdım ayında, o sərhətdə. Ha, uşaq var burada. Sənə lazımdır, bu bütün dünyanı qaldırmışsan əleyhüvətə. Hə? Sən nə Lukaşenkasan? Nə bu... Nə də o? Ben söyləyən ki... Sən... Maduro. Allah Maduro zəd... Nə, sən balaca diktatırsan. Valla sən balaca diktatırsan. Səni oynadır, səni... Nə deyim... Səni genə də çıxış yolun budur. Çıx, get. Erdoğanın. Erdoğan qardaş, sən də yaman... Sənə böyük hörmətimiz var, yaman başını qatırsan etə Fələstinə. Fələstin deyə gəl gör Qarabağda nə qədər Fələstin etə bizə qarşı vırışdı. Nə olub? Müslüman, müsəlman, mənim özümün kötü. 75% mən də türkəm. Amma türkü sevməyənə mən xeyr ol etə qucaq açmalıyam. Türkiyəndə belə fikirləşində, türk qardaşlarımızı. Erdoğan qardaş, sən dəfələrlə deyirsən gəlirəm, gəlirəm, başa düşürəm. Buradan da gərək sənə bu dəvəti eləsinlər də. İndi bu yoxdur da. Qanacaq yoxdur da, qanacaq olsa, yaşda sən böyüksən, biz sənə dəvət deməliyik. Ancaq, beləcə gözləyərik, biz bundan ayını da gözləmərik, biz döyüşlərdən qabaq dağıdırdıq özümüzü. Türkiyə, Türkiyə. Çünki bizim ayrı çıxış yolumuz yoxdur. Burada üç baza yaranmalıdır, bazanın biri mütləq Qarabağda, biri Naxçıvanda, o Naxçıvanı ki bizdən ayırmaq istəyirlər genə. Biri Lənkəranda, biri Bakıda, daha ki dörd dənə baza bizə mütləq lazımdır. Ən azı indi bir saat 3 baza. Erdoğan qardaş, uzun ömür sizə, ancaq çalışın, bunu götürün, aparın. Xilas edin türk dünyasını. Türk dünyası təkcə Türkiyədən ibarət deyir, özünüz məndən yaxşı bilirsiniz. İndi gözləyirik də, görək bu dəfə Çin olsun, bu dəfə gəlib çıxasız. Yanvarda gözlədik, yanvarda yox. Fevralda yox, mart, martda yox. Apreldə yox, mayda Şuşanın
Şuşa'da karı bilbir, ana karı bilbir, karı bilbir. Ana dedi Erdoğan gelmedi, ne oldu dedi. Erdoğan'a hiç davet eleyen var, şimdi burada da sözler de bırakılıyor. Aşı yok, Erdoğan özü gelmek istemiyor. Aşı sen davet elebilsin ha. Aynen protokol kaydasına uygun olarak bir dört dört. Ana beş günler ha. Uşak yok diye burada. Şükür Allah'a benim 60 yaşım var. Başımı ağartmışam, asustan çoktan. Siyasetle biraz meşgul olmuşam. Size de bu bayramdan pay düşür. Düşmesin Erdoğanlar. Kardeşim, o boyda Şuşa galebesinden, ne Şuşa'ya, 44 günlük galebeden ete Türkiye halkına düşen galebeni burada gizletmek istiyorlar. Gah bayrağını yığıştırırlar, gah Türk'ün adını çekme, vay Rus'un acığı geldi, vay Rus, bu Rus başlar, Fars başlar da yığdı bizi boğazan. Sağ olun, öpürem amuzuk. Sak kalsam Türkiye'ye gelip çıkacağım. Vallahi bu bayram günü ben çok üzüldüm. Aziz dostumuz, Akide yoldaşımız Gülnara Bayramova. Biz bir partiyadan değiliz. Bu bir əqide yoldaşıyıq. Bu əziz bayram günü siz iştirak eləyəmədiniz. Başa düşdük. 21-i mitingində sizi nə hala saldılar? Sıralarınızı götürdünüz. Yastığın yüngül olsun. Demirəm o biri bayrama. Nə o biri bayrama? Hələ işlər var. Amma deyəndə ki həddən artıq öldürürsən özünü də. Deyən də hamımız o çirətlə gərək iştirak eləyək də. Hattan artık özü oda suya vurursan da İlgalar. İndi ne güne düşüp. Hele o biri kız o hicablı bizim bacımız Metanet Turan. Onu da siz çekmişsiniz de desen. Ne gündedir kol kız çıkar. Vallahi ben hacaletten öldüm. Azerbaycan'da da böyle şey olardı. Kol kız, kadın heylağına. Böyle başla işliğinde. Bütün hariz bakır bize. Gene de bayramımız mübarek. Bayram sizin de bizim hamımızın. İçimizdeki hainlerin de bayramıdır. Arılanlar. Adım Ali Azerli. Adım Ali Azerli. Disilek 74'ün disilenti. 13 yaşından varmış onunla. Ali Azerli. Diplomatya okudum. Sizin prezidentiniz var da diyesem. Onunla okumuşam. 3 ay. Benim yoktu prezidentim. Çünkü ben onu seçmemişim. Ben böyle Ali Azerli'yim. Migimo'da okumuşam. Moskva Devlet Diplomatiya institutunda yani bu İlham Əliyevlə şair oxumuşam. Mən intern tələbəsi olmuşam. O da gündüz tələbəsi. Moskvada 1983-cü il 5 dekabrda çıxış elədim. Böyük qardaşımla həbs olundum. Bəxtiyarla isə məni bağlayan o idi ki 89-da 3-cü dəfə Kritiya mənə yola saldı. Novosibirskin həbsxanasından onu Ubinkə çağırmışlar. Sisəyüzlü bunların sıxıdnyakları var. Tubika 10. zonada desen Novosibirsk'e. Tubiklerin tub zonu deyilir. Novosibirsk türmesinde bu benimle görüştü. 300 manat bana pul satarka. Satarlı pullar deyil. Bağul deyil. Nece lazım? Beni İrkutsk'ın hapishanasına yok. İrkutsk'ın tulum kritisine yola sağlık. Benim üçüncü kritim. 8 ilden ben 5 tane kriti gördüm. 147 karser, 10 zona. 4 psikiyatrist ekspertize. Bunun esas bir işi geldim ziyaret edeyim sonra gelirim indi bu önderimiz Mehmet Emre. Bu hapishanalarda oturarak ben inanmazdım ki bu derecede sabahlı insan. Bu Azerbaycan'ın takılını getirip Cavanşir ile birlikte. Ben size eşitim istiyorsunuz 93. ilde Heydar Aliyev'e takıl vermediler. Dağıstan'dan da takıl kesebilmedi Çeçenistan'dan. Şamil Basay Pramoy paslat eliyirdi ayrı şimdi. Ama bu kişi zeng elerdi yine Cavanşir'le. Hiç. Bir tane de seslerine bunların takıldı. Ya bütün milleti için takıldı. Bu boyda kendini asfaltında çeken. Sonra ne meselelerdi, kimler ne kızıştırdı Heyder'le bunun arasını. Ki bu tabu olmur sana. Sonra bura bir iğneyle yok elediler. Bak gelir, tarih yerini alar. Ben istemiyorum ben çok şeyle inceliklere gideyim. Ama bu hemen kişi. Kimlere dair? Şahsen bana 15 dəqiqəlik mənim onunla ünsiyyətim olub, şəxsən mənə də köməyi olub. Mən siyasi məhbus olmuşam. Daha nə edeyim, sağlıq olar işte. Xalq özü bunun qiymətini. Necə lazım? İndi də elə ürəklərdədir. Bax o, bax o, Bəxtiyar Kərimov, bax o, şəxs.